Qarabağın əsas üzvlərindən Julio Romao karyerasını Xorvatiyada davam etdirə bilər. 26 yaşlı yarım müdafiəçi köhlən atların Çempionlar Liqasının playoff mərhələsindəki rəqibi Dinamo Zagrebin diqqət mərkəzindədir. Son xəbərlərə görə Xorvatiya təmsilçisi Romao üçün 2,5 milyon avroluq təklif hazırlayıb. Lakin Ağdam klubu Julio üçün 5 milyon avro tələb edir. Bu səbəbdən transferin baş tutmayacağı bildirilib. Qeyd edək ki, Julio Romao 2022-ci ildən Qarabağın formasını geyinir. Bu müddət ərzində 98 görüşdə meydana çıxan Romao 2 gol və 5 asist müəllifi olub. Ağdamlılarla 2 dəfə ölkə çempionu olan Braziliyalı kubokda da qalib gəlib. Maraq üçün deyək ki, Qarabağla müqaviləsi 2026-cı ilə qədər olan Julio'nun məşhur Transfermarkt portalına əsasən dəyəri 650 min avrodur.